Medical Media təqdim edir. Doktor Şumarə Qaracayevanın təqdimatında mətbəxtə həkim var. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Dağlam yaşamaq artıq çox asandır. Hər vaxtınız xeyirli olsun. Saat 12:10 Venatura şirkətinin sponsorluğunda Mətbəxdə Həkim var efirdədir. Biz bugün nədən danışacağıq və ən maraqlı mövzulardan biri. Qəbizlik problemi, həzimsizlik problemi yaşayan insanlar. Bax, bugün məhz bu efir sizlər üçündür. Disbakterioz olan, bağırsaq mikroflorası pozulmuş insanlar. Bax, bu veriliş məhz sizin üçündür və eyni zamanda daxili qalxanımız deyək, daxili maskamız deyək, gücləndirmək istəyiriksə, biz bir dönəm, bu korona dönəmində hər birimiz maska taxırdıq, düzdürmü, infeksiyalardan qorunmaq üçün. Amma bizim hər birimizin daxili maskamız da var. Bax, o daxili maskamızı qaldırmaq üçün, düzəltmək üçün, immun sistemimizi qaldırmaq üçün həzm sistemimizi düzəltməliyik və necə qidalanmalıyıq, bugün məhz onlardan danışacaq. Təbii ki, bugün mətbəxtdə yenə diyetoloq Humay xanım var. Xoş gördük Humay xanım. Salam Şumarə xanım bir daha. Mən də öz növbəmdə Mətbəxtdə Həkim var izləyicilərini salamlayıram. Və qeyd etmək istəyirəm ki, bizimlə qalsınlar. Çünki bugün çox maraqlı bir turşu reseptindən qarşınızdayıq. Burada çox maraqlı ingredientlər görürəm mən Humay xanım bugün. Bax, burada var kələm, ondan sonra brokoli, bu dəfnə yarpağı, ədviyyatlar, duz. Nə hazırlayacaq biz? Bugün biz Şumarə xanım sizinlə qış mövsümündə bitən qış sebzələri, qış tərəvəzlərindən çox dadlı, ləzzətli və həmçinin də çox faydalı bir turşu resepti paylaşılacaq. Turşu sizcə həzm sistemi problemlərində olarmı? Bax, insanlar baxır bizə, hər kəs. Məncə bu sual sizin üçün maraqlıdır ki, turşu həzm sistemi problemləri, immun sistem, nə kimi əlaqə var? Sırf elə məhz onunla bağlıdır. Ona görə ki, turşu tərkibində əgər düzgün hazırlanarsa, düzgün qoyularsa, faydalı probiotiklərini alacağımız ən yaxşı bizim belə deyək ki, qidalardan biridir. Tərkibində nə yüksəlir turşuda? Turşunun tərkibində biz duza qoyduğumuz zaman vitamin C-nin miqdarı yüksəlir. Vitamin C qidalardır əslində bunlar, düz deyilmi? Kələmin də içində var vitamin C. Burada kərəviz sapı görürük. Sapı, bax, onun da içərisində var. Həmçinin burada biz qırmızı kələm də. Qırmızı kələm də olunacaq. Bəli. Çuxundur görürəm mən burada. Kərəviz kökünün artıq doğranmışıdır. Bunların hər biri içində var. Hazırlanacaq. Bəli. Aha. Sarımsaq, zəncəfil. Çox zəngin bir turşu olacaq. Məncə mütləq izləyin bizim turşu tərifimizi. Multivitamin deposu deyə. Multivitamin deposu, bəli. Və burada bizim Venatura şirkətindən də eyni zamanda gördüyünüz kimi qida əlavələrimiz də var. Təbii ki, immun sistemimizi gücləndirmək istəyiriksə, birinci qidamızı düzgün etməliyik və adı üstündə qida əlavəsi. Qida əlavələrindən də doğru seçim təbii ki, bizim seçimimiz Venatura şirkətidir. Və burada bir məhsulu haqqında da sizə qısa olaraq demək istəyirəm. Nar çəyirdəyi yağı yazılıb. Yəni, narın içərisindəki yəni, toxumunun yağıdır bu. Mən həmişə bunu vurğulayıram ki, nar çərdəyini, ümumiyyətlə narı yediyimiz zaman onu ağzımızda, belə deyək, çərdəyini də yeməliyik. Çünki narın çərdəyinin, narın toxumunun içərisində bizim üçün çox vacib olan güclü bir antioksidant var. Bax, o, həmin o antioksidantın bu qida əlavəsi şəklinə salınmış halıdır. Kimlər üçündür bu? Qan dövranı problemləri yaşayan insanlar üçün və eyni zamanda vitamin-mineral balansı pozulmuş insanlarda istifadə edə bilərlər. Yəni, 7-dən 70-ə deyərdim, hər kəs üçün lazımlı bir qida əlavəsidir. Amma təbii ki, həkim təyinatında və doğru miqdarda təyin edilməlidir. Qida əlavəsi olmasına baxmayaraq, qida əlavələrində müddət şəkildə
Həkiminizə soruşun deyirəm. Həkim məsləhətində qəbul edin. Gəlin ilk öncə tərifimizi paylaşaq istəyirsiniz. Ondan sonra deyək ki, biz niyə turşunu seçmişik? Bax, nə var o turşunun tərkibində, o kələmdə, o kərəvizdə, o qırmızı kələmin içərisində ki, biz niyə bunu hazırlayıb qəbul eləməliyik ki, bizim immun sistemimizi qaldırsın? Bir də bizim xanımların, tək xanımlarımızın deməzdim, bütün insanların ən böyük problemlərindən biri qəbizlik problemidir və çoxsa hətta qəbul eləmirlər. Məsəl üçün, məsələn, xəstələr simptomun nə olduğunu bilmirlər. Pasiyentlər gələndə, yaxınlaşanda tam özünü sağlam hiss edən insan belə soruşduğumuz zaman ki, həzimsizlik kimi probleminiz varmı? Ümumiyyətlə, qəbizlik sizdə olurmu? Deyir ki, doktor, o nə olan şeydir? Yəni, qəbizlik məndə olmur. Soruşanda ki, yəni ki, fizioloji akt dediyimiz neçə gündən bir olur? Deyir ki, məndə həftədə 2 dəfə ya 3 dəfə bu olmalıdır da belə, yəni hamı da belədir, normaldır da belə olmalıdır, amma bu normal deyil. Bax, həzimsizlik bizi narahat eləməlidir. Əgər ki, problemimiz varsa, mütləq onu aradan qaldırmaq lazımdır. Və hər bir şeyin başı məhsələ bağırsaqlardan başlayır və immun sistemində əsası ilə bağırsaqlardan qoyulur. Ona görə də oradan başlamaq lazımdır. Gəlin resepti hazırlayaq. Reseptimizə nələr daxildir? Mən də əlcəklərimi baxacam. Mən də sizə bugün kömək eləyəcəm mətbəxtə. Bugün mətbəxtə ikimizik. Məlum. Deməli, bizə hansı ingredientlər lazımdır? Bax, gördüyünüz kimi əlimdə kələm var. Kələmdən turşu deyəndə ümumiyyətlə ən yaxşı ingredientlərdən biri kələmdir. Kələm eyni zamanda tərkibində olan kükürdə görə detokslarda da ən çox istifadə olunan qidalardan biridir əslində. Vitamin C-də tərkibində çoxdur, lifi çoxdur içərisində və kalsiumda dediyimiz kimi kalsiumda mənbələrindən biridir kələm. Mən də sizə kömək eləyəcəm bugün dediyim kimi, amma burada bizim gördüyümüz kimi taxtamız yoxdur. Mən buradan götürəcəm sizə köməklik etmək üçün. Və turşu qoyuruqsa, deməli biz mütləq, bax, belə bir bankamız var, bunu da istifadə eləyərik. Çox deyil, örnək hazırlayaq ki, sonra olmuş vəziyyətini bizim inşallah ki, efirlərin birində yenidən sizinlə paylaşarıq. Çox xırdamı doğramaq lazımdır, yoxsa necə doğramaq lazımdır? Bir də bunu yarıya bölək. Xırda-xırda doğruyursunuz. Bəli. Xırda-xırda doğrayıram. Bax, bir də belə bir sual verim sizə. Bax, bu kələmin üst yarpaqlarını biz qırıb tulluyuruq da, düzdürmü? Amma üst yarpaqları kələmin, bu ən üstdə olan hissələrdə yarpaqlar, bizim qırıb tulladığımız olan hissələr, bunların daha yaşılı rəngdə olurlar. Əslində, xlorofinlə zəngin, vitaminlərlə zəngin olan hissəsi həmin o üst yarpaqlardır. Ona görə aldığımız zaman kələmə baxın ki, maksimal dərəcədə təmiz olsun və onu, yəni minimum həmin o yarpaqlarını azaldaq, yəni üstündən çıxartmayaq və solmasın. Bəli. Nümunə üçün məncə bəsdir biraz. Yəni, gördüyünüz kimi, yəni... Belə bu şəkildə doğranılır, bildiyimiz kimi. Amma biz burada ingridiyentləri niyə çox seçmişik? Ona görə ki, tərkibini zənginləşdirmək üçün. Bax, burada nə var? Brokoli var. Brokoli var. Brokoli də kələm fəsləsindəndir. Keçən səfər də vurguladıq ki, antioksidantlarla, vitaminlərlə zəngindir. Bir də bir nüansı təkrarən vurgulamaq istəyirəm. Biz... Nə etdiyimiz zaman, turşuya qoyduğumuz zaman, duzla fermentə olunduğu zaman, probiotiklər əmələ gəldiyi zaman həmin o turşunun içərisində onlar vitamin C-nin miqdarı artır tərəvəzin tərkibində və eyni zamanda da vitamin mineral dəyərini də artırır, qida dəyərini də artırır və artıq turşu funksional qida adlanır. Funksional qida nə deməkdir? Yəni, həm vitaminlidir, lazımlıdır. Və eyni zamanda da mən bunu yediyim zaman orqanizmdə
hər hansısa bir orqanın funksiyalarına müsbət təsir göstərir. Misal, turşu nəyə təsir göstərəcək? Həzm sisteminin funksiyalarına təsir göstərəcək. Həzmimizi yaxşılaşdıracaq. Bağırsaq florasını. Bağırsaq florasını yaxşılaşdıracaq. Amma turşuları qəbul edərkən bəzi nüanslar var. Onlara diqqət etməliyik. Düzdür, payız mövsümüdür. Üzü qış fəslinə doğru gedirik. Bizim üçün salat kimi ingredient olaraq yeməyin yanında istifadə edəcəyimiz məhsullardan biridir. Əgər ürək qan damar sistemi problemləriniz varsa, duzunu birazca su keçirdib üstündən turşunun, ondan sonra qəbul eləsinlər. İkinci, kimləri olmaz turşunu qəbul eləmək. Əgər ki, nazik bağırsağında problemlər yaşayan bir insandırsa, mədə xorası varsa, qastriti varsa, ondan sonra bağırsaqlarında xora xəstəliyi varsa, bu problemləri varsa, turşu qəbul edərkən ehtiyatlı olmalısınız siz. Bu mənə faydalıdır, bağırsaq floramı düzəldir deyə qəbul etməməlisiniz. Bir də funksional bir diaqnoz var. Son dönəmlər mən hardasa bir 4 ildən artıqdır funksional təbabətdə olduğum üçün bunu istifadə edirəm. Amma bizim insanlarımız bunu çox bilmirlər. Nədir o? Əgər qidalandıqdan sonra xüsusilə məsəl üçün bax bu kələmdir, bu brokoli kimi qidaları qəbul etdikdən sonra ondan sonra paxlalılar, noxud bu qidaları qəbul elədikdən sonra bizim milli olaraq qidalarımızın çoxsunun içərisində soğan, sarımsaq olur. Onları qəbul elədikdən sonra bir mədə hissənizdə bir küt ağrı yaranarsa, həzimsizlik olarsa, köp şişkinlik meydana gələrsə, o zaman biz bu turşunu qəbul etməyəcəyik. Mütləq şəkildə bunu yadımızda saxlayaq. Əgər qidadan həmən sonra bizdə köp narahatlıq şikayətlərimiz olursa, biz turşu qəbul etməməliyik. Probiotikdir, bəli, disbakteriozu aradan qaldırır, amma həzimsizlik olduğu halda bəzi hallarda olar, bəzi hallarda olmaz. Dediyim kimi, köp, şişkinlik, hətta belə bir deyim var ki, məsələn, doktor deyir, mən yemək yeyəndən sonra qarnım sanki hamilə qarnı kimi şişdi. Və vizual olaraq da biz qida qəbulundan sonra bunu görürük. Belə olan hallarda, bax, turşu qəbul edilməməlidir. Davam edək istəyirsiniz. Ondan sonra brokolini də doğruyuruq, düzdürmü? Qırmızı kələm də xırda-xırda doğruyursunuz. Bəli, eyni qayda ilə xırda-xırda. Tamam. Brokolini də daxil elədik. Biz görüntü üçün hazırladığımız üçün sizə bir nümunə olsun deyə. Ölçünü də təxmini veririk. Aha, bəli, təxmini veririk, amma tam da hazırlamağa təbii ki, efirdə bizim vaxtımız çatmaz. Maksimum dərəcədə sizə göstərməyə çalışırıq. Bəli, amma hazır formasını hazır olduqdan sonra göstərə bilərik. Dadına da baxa bilərik. Elə bax, bu biz hazırlama ərəfəsində gəlin. Qəbizlikdə hansı qidalar faydalıdır? Belə bir sujet hazırlamışıq sizə. Siz sujetimizi izləyin. Biz sonra yenidən buradayıq. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Məlum olduğu kimi qəbizlik, bağırsaq hərəkətlərinin yavaşlaması, həftədə 3 və ya daha az sərt və quru nəcisi ilə xarakterizə olunan həzm problemidir. Hətta ən çox görülən həzm problemlərindən biridir. Kəskin və xroniki olaraq iki formaya malikdir ki, bir neçə həftə və ya daha uzun davam edən qəbizlik xroniki fasilələrlə yaranıb. Ümumiyyətlə, bir neçə gün davam edən isə kəskin qəbizlik olaraq bilinir. Ancaq hansı formada olursa olsun, bu problemdən xilas olmaq üçün məsləhət görülən təbii üsullar haqqında doğru olanları sizlərlə paylaşırıq. Qurudulmuş meyvələrin istifadəsinə üstünlük verilməlidir. Yeməkdə zeytun, zeytun yağı və kəklik otu istifadə edilməlidir. Həddindən artıq kafein, süd və süd məhsulları istehlak edilməməlidir. Kifayət qədər su və maye qidalar qəbul etilməlidir. İdman ilə məşğul olunmalıdır. Qəbul edilən qidalar arasında lif əsaslı tərəvəzlər, meyvələr, paxlalılar və taxıllar olmalıdır. Yemək yaxşıca çeynənildikdən sonra udulmalıdır. Tualet ehtiyacı təxirə salınmamalıdır. Qəbizliyə səbəb olan qidalar istifadə edilməməlidir. Qəbizliyin aradan qaldırılmasına kömək edən nanə, şüyüd, itburnu, zəncəfil, alma, gicitqan, zəncirotu və senna çayları içilməli və
armud, ərik, gavalı kimi meyvələrin istehlakı artırılmalıdır. Ən əsası isə bilməlisiniz ki, kəskin qəbizlik ən çox pəhriz, gündəlik dəyişikliklər və ya lif qəbulunun az olması ilə əlaqədardır. Odur ki, daim həkiminizlə məsləhətləşməyi ehmal etməsəniz yaxşı olar. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Faydalı sujetimizi izlədikdən sonra biz yenidən studiyadayıq, efirdəyik. Bir məlumatı da sizinlə ilk öncə paylaşmaq istəyirəm. Biz yeni bir belə deyək ki, layihəyə başlamışıq, məktəbdə həkim var. Kim ki, kilo artıq çəki problemi, piylənmədən əziyyət çəkir, belə insanlar mətbəxdə həkim var Instagram səhifəsinə mütləq şəkildə yazsınlar bizə. Biz, belə deyək ki, ümumi olaraq müsabiqə elan edəcək və müsabiqədən seçilmiş insanları həftənin bir günü olmaq şərti ilə studiyaya dəvət edərək, yaxud da mənim klinikamda da ola bilərlər, biz orada müayinədən keçirdəcəyik. Və müayinə əsasında həmin insanın artıq çəki piylənmə probleminin yaranma səbəblərini araşdıracaq sizlərlə birlikdə və siz də efirdən bunu izləyəcəksiniz ki, səbəb nə idi həmin insanın artıq çəkisi, yəni kilo almasının, piylənməsinin və birlikdə onun qarşısını almaq və müalicə yollarını axtaracaq və bütün bunları siz bizimlə birlikdə izləyəcəksiniz və təbii ki, müsabiqəyə qoşulan və qazanan insanda yəni ən böyük problemi olan artıq çəkidən həm qutaracaq, həm sağlıqlı şəkildə bunu etmiş olacaq və eyni zamanda da efir boyunca və eyni zamanda bizim verilişlər boyunca bizdən müxtəlif hədiyyələr də əldə edəcəklər. Məncə bu fürsəti qaçırmayın. Mütləq siz bizim Instagram səhifəmizə yazın, biz sizə geri dönüş edəcəyik. İndi isə gəlin qayıdaq bizim tərifimizə. Görək nə edirik biz? Humay xanım nə edir? Kökü çox insan ümumiyyətlə turşuya qatanda sürtgəcdən keçirdir. Lakin mən bunu bu cür şəkildə, yəni dairəvi şəkildə doğrayıb qatmağı daha çox sevirəm. Və eyni zamanda çuğunduruları da o şəkildə əlavə edirəm. İndi bütöv şəkildə. Bu da xırda doğranmış şəkildə. Tamam. Şəkildə əlavə edirəm. Baxaq çuğundurun rənginə, tüstümü. Mən bunu həmişə vurğuluyuram və çalışacağım həmişə də vurğuluyum. Rənginin tündlüyü, bəli, çox önəmlidir. Tərəvəzin rəngi nə qədər tünddürsə, meyvənin rəngi nə qədər tünddürsə, yəni qaraya doğru, belə deyək, tünd bənövşəyə doğru nə qədər çox gedirsə, o qida o qədər antioksidant dəyəri yüksəkdir deməkdir. Və biz elə boşuna demədik ki, bizim hazırlayacağımız təriflə qidalandığınız zaman daxili immun sistemimizi, daxili maskamızı taxmış olacaq, xarici viruslardan özümüzü qorumuş olacaq. Ona görə ki, bizim hazırladığımızın tərifin içərisində qidalar, antioksidantlarla zəngindir. Yəni, görürsünüz, necə rəngarəngdir. Bax, burada qırmızı kələm var. Bax, o da eyni ilə tünd rəngdədir. Onun da antioksidant dəyəri çox-çox yüksəkdir. Antioksidant nədir? Bunu demək istəyirəm. Qısaca, oksidan var, antioksidan var. Oksidan nədir, antioksidan nədir? Birinci bunu baxaq. Bunun tarazlıq halında olması bizə vacibdir. Mən bəzi bizim tibbi terminlərdən də istifadə edirəm verilişimiz boyunca ki, bunlar da sizin üçün yad gəlməsin və kimlərsə tərəfindən xarici olsun, yerli olsun, mütəxəssislər tərəfindən işlədildiyi zaman sizə də tanış gəlsin bu cümlələr və qalmayasın ki, antioksidan nədir görəsən, oksidan nədir görəsən. Oksidan demək sərbəst radikallar deməkdir. Deməli, bizim bədənimizə hər hansısa virus daxil olduğu zaman, bakteriya daxil olduğu zaman orqanizm o bakteriyanı, virusu bədəndən çıxartmağa çalışır. Və bu bədəndən çıxartmaq üçün də orqanizmin özünün bizim əsgərlərimiz var. Həmin prosesə cəlb olunur ki, o virusu tutsun, uzaqlaşdırsın, bakteriyanı tutsun, uzaqlaşdırsın. Bu zamanda həmişə nəsə bir kənar maddələr meydana gəlir. Bu meydana gələn həmin o kənar maddələr oksidanlar yaxud da sərbəst radikallar olaraq adlandırırıq. Eyni zamanda biz qida qəbul elədiyimiz zamanda qidanı həzm prosesindən keçdikdən sonra, indi bax görürsünüz, biz hərəkət edirik, danışırıq, həzmsizlikdən daxil orqanlarımız işləyir. Bunlar üçün də orqanizmin enerjiyə ehtiyacı var. Bu enerji əmələ gəlməsi prosesində də həmişə bir yan maddələr meydana gəlir. Bunlar sərbəst radikallar, oksidanlar adlanırlar.
və onları orqanizmdən kənarlaşdırmaq üçün, yəni oksidan, antioksidan, anti demək əks deməkdir. Yəni oksidanı orqanizmdən kənarlaşdıran deməkdir. Bu sərbəst radikallar orqanizmdən kənarlaşdıran deməkdir. Ona görə bizim güclü antioksidan deyə adlandırdığımız bu bitki tərkibində olan, xüsusilə tərəvəzlərdə, xüsusilə meyvələrin tərkibində olan bu fitokimyəvi maddələrə ehtiyacımız var. Onların adlarını bilmək məcburiyyətində deyilik. Amma biz tərəvəzin antioksidan tərkibinin necə yüksək olduğunu hardan bilə bilərik? Rənginə baxa bilərik. Ən sadə üsul nə qədər tünd gördüyümüz kimi bənövşəyidirsə, qaradırsa, qırmızıdırsa, antioksidan dəyəri o qədər yüksəkdir. Nə qədər tünd yaşıldırsa, baxın, o qədər antioksidant dəyəri yüksəkdir. Mən kərəvizi xüsusilə sevirəm və bu tərifi hazırlayanda da bu mayxanıma dedim, kərəviz mütləq içərisində olmalıdır. Demək olar ki, hazırlamışıq, az bir şey qalıb. Bunu qısa olaraq təkrarlayaq istəyirsiniz bu mayxanın tərkibində nələr var. Aha. İngrediyent əlavə olunur. Aha, ingredientlər içərisində deməli oldu. Kələm. Kələm, ax kələm, sonra? Ax kələm, qırmızı kələm. Qırmızı kələm, kələmgillər sinifindən olan brokoli əlavə brokoli, etdik. Bəli. Kök əlavə olundu. Aha, kök. Çuğundur əlavə olundu. Çuğundur, aha. Və üzərinə 3-4 ədəd, yəni ölçüyə görə dəyişir, sarımsaq aha, əlavə sarımsaq. Olundu. Və son ingredient olaraq kərəviz əlavə aha. etdik. Kərəvizin həm aha. saplağını, həm də yarpaqları. Özünün, bax bu kökünü də əlavə eləyirik, yarpaqlarını da əlavə eləyirik. Burada zəncəfil də var. Bəli. Azca zəncəfil də deyəsən qatacaqsınız olaraq, da, düzdürmü? Çox az qatacaq deyəsən. Bəli. Çox azca. Və ədviyyat olaraq qara istiyok da qatırıq. Bütöv şəkildə. Baxın, burada bizim qara bibərlərimiz var. Dəfnə yarpağı, mən çox sevirəm. Tamını çox sevirəm. Çox tərkibinə gözəl bir daxil ediləcək. Tam verir turşulara, ümumiyyətlə yeməklərə də. Aha, sonra burada nə var? Raziya nə var? Raziyana, bəli. Və burada cirə var. Və təbii ki, olmazsa olmazlarından duz var. Bəli. Fermentə etmək üçün mütləq duz lazımdır. Duz və? Müəyyən qədər. Bir də burada noxudumuz da var. Düzdürmü? Noxudu niyə qoyuruq içərisinə? Daha tez fermentə müddəti aha. olsun deyə, həmin müddəti tezləşdirmək üçün əlavə olunur. Tamam. Əlavə edək müəyyən qədər. Biz bunu bankanın içərisinə daxil eləyəcəyik də, düzdürmü? Və qapağı açıq şəkildə qoyulacaq. Ta ki, onun içərisindəki o canlı mikroorqanizmlərində probiotiki görənə kimi ki, o qaz şəklində çıxır. Bankanın üzərindən artıq biz görəcəyik ki, belə yumru şəkildə, aha. qaz formasında çıxır. Biz onda artıq o anlayırıq ki, onun fermentə müddəti başlamışdır. Aha. Və o azalandan sonra isə onun qapağını bağlamaq aha. olar. Bu müddət də çəkəcək haradasa 2 gün qaranlıq və sərin yerdə saxlamaq aha. lazımdır. 2 gün müddətindən sonra artıq onun qapağını bağlayıb soyuducuya yerləşdirmək aha. olar və 1-2 həftəyə də istifadə edib yeməklərin yanında istifadə etmək olar. Deməli, belə doğranılır bütün ərzaqlar gördüyünüz kimi. Ədviyyatların hamısını da içərisinə daxil edirik, duzumuzu da tökürük. Birlikdə böyük bir qabın içərisində yaxşıca qarışdırırıq. Qarışdırdıqdan sonra bir neçə gün məncə böyük bir qabın içərisində öz suyunu verir, bəli. Bütün ingredientlər o duzla tam özünün dadını hı-hı. alır, ona qədər qalır. Ondan sonra isə bax belə balonların içərisinə doldururuq. Doldurduqdan sonra da Humay xanımın dediyi kimi üzünə baxırıq ki, hı-hı. o qabarcıqların çıxması bəli. Çox vacibdir. Bir də önəmli olan nüanslardan biri suyunun rəngidir bəli. Üstünün, yəni bulanmaması çox vacibdir. Şəffaf olmalıdır. Şəffaf bir olması. Də bir nüansı qeyd edim. Əgər ki, baxır, yəni kələmin, tərəvəzlərin növlərindən asılı olur. Elə kələm olur ki, daha çox su çıxardır. Aha. Eləsi olur ki,
suyu az olur. Aha. Eğer ki suyu azdırsa, biz əlavə olaraq duzlu su əlavə edərik, etmək olar. Yarım stakan, bir stakan ölçüsünə qədər ki, onun üstü bankaya yığıldıqdan sonra isə üstündəki ölçü suyla örtülməlidir. Suyla örtülməsə, o fermentə müddəti həm uzun çəkə bilər və həm də ki, turşumuz alınmaya bilər. Əla, bizim çox gözəl bir tərifimiz oldu. Gördüyümüz kimi, birinci qoyuruq özü öz suyunu buraxsın, təbii. Amma istədiyimiz effekti almadığımız zaman görürük ki, yaxşı suyunu buraxmayıb, o zaman duzlu su hazırlayıb kənarda turşumuzu qurmaq üçün duzlu sudan da istifadə edə bilərik ki, bunu belə qururuq biz bir çoxumuz. Biz niyə bunu qoyuruq ki, özü hazır olsun? O dediyimiz həmin o probiotiklərin əmələ gəlməsi üçün, bax, müəyyən bir müddət belə qalması bizim üçün vacibdir, lazımlıdır. Ondan sonra belə qurulduğu zaman o dediyimiz probiotik effekti o zaman ala bilirik. Son olaraq da bir məlumatı sizə çatdırmaq istəyirəm. Bəzən insanlar turşu qoyan zaman içərisinə sirkə əlavə edirlər. Sirkə əlavə etdiyimiz zaman unutmayaq ki, probiotik dəyərini aşağı salırıq. Çünki sirkə probiotiklər dediyimiz faydalı floranın əmələ gəlməsinin qarşısını alır. Yəni, faydalı bakteriyaların meydana gəlməsinin qarşısını alır. Ona görə də turşu qoyarkən onun probiotik effektivliyini artırmaq istəyiriksə, sadəcə duz əlavə edin və içərisinə digər ədviyyatları əlavə edə bilərsiniz. Bugünlük bizdən bu qədər. İnanırıq ki, bu veriliş də sizlər üçün faydalı oldu. Sağ olun, salamat qalın. Sağ olun. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır.